İkinci Qarabağ müharibəsində qəhrəmancasına döyüşüb şəhid olan Ağdam şəhidi Səxavət Adıgözəl oğlu Məmmədov Ağdam rayonu Quzanlı qəsəbəsində yerləşən Şəhidlər xiyabanında yad olunub. Şəhidi yad etməyə gələnlər arasında şəhidin ailə üzvləri, yaxınları və rayon sakinləri iştirak etmişdir. Şəhidin ruhuna dualar oxunub, mərsiyə deyilib. Qul məndəllahi xayrəyi minəldə və minnəcidə. Müzəlhəl gecəsi səni and verirəm Hüseyn. Əllərdə ölən oğlu amın. Ki hər şəhidin başı üstünə özün gəlmişsən. Gözlərim bağlamışsan. Ki şəhidlərin dilindən belə olar. Diyar ana canı ağlama mənim qəmimdən, ağlasın Hüseynə ağlama mənim qəmimdən, ağlasın Hüseynə ağlam. Ömrümün surətlən keçdi müfəssəl gecəsi, olmadı taətlən heç müzəllən gecəsi. Səxavət Məmmədov 24 may 1991-ci ildə Ağdam rayonunun Papravənd kəndində anadan olub. 1998-2009-cu illərdə Xəzər rayonu Şuvalan qəsəbəsi İlqar Muradov adına 237 saylı məktəbdə təhsil almışdır. Ailəli idi. Dilək və Yusif adında iki övladı yadigar qalıb. Şəhid Səxavət Məmmədov 2020-ci ilin iyul ayında Tovuz döyüşlərində iştirak edərək öz xidməti yerinə dönmüşdür. Azərbaycan ordusunun əskəri olan Səxavət Məmmədov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Ağdərə istiqamətində gedən döyüşlərdə iştirak edərək şücaət göstərmişdir. 29 sentyabr 2020-ci ildə xidməti vəzifəsini yerinə yetirərkən şəhid olmuşdur. 19 noyabr 2020-ci ildə Ağdam rayonu Şəhidlər xiyabanında torpağa tapşırılmışdır. Allah rəhmət eləsin. جاءهم الأخبار بئس مثل القوم الذين كذبوا بآيات الله والله لا يهدي القوم الظالمين قل يا أيها الذين هادوا إن زعمتم أنكم أولياء لله من دون الناس فتمنوا الموت إن كنتم صادقين قل إن المبدا الذي تفرون منه فإنه ملاقيكم ثم تردون في الأرض مبدو من فضل الله واذكروا الله كثيرا لعلكم تفلحون وإذا رأم تجارة نبلا فانفضوا إليها وتركك قائما قل من ذا الله خير من اللب من تجار والله خير الرازقين بركة الفاتحة مع الصلوات اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين بالله
Ha ha ha.